Salam əziz dinləyicilər, xoş gördük hər birinizi. Bugün sizə çox sevilən, dadı və ətri ilə mövsümün vaz keçilməzi olan mandarindən danışacağam. Mandarin təkcə ləzzətli bir meyvə deyil, həm də bədənimiz üçün əsl vitamin anbarıdır. Amma diqqət edin, hər faydalı şeyin zərəri də ola bilər. Ona görə də gəlin birlikdə mandarinin həm faydalarını, həm də zərərlərini yaxından öyrənək və görək. Bu meyvəni nə qədər və necə yemək daha doğrudur. Odur ki, videonu sona qədər dinləyin, bəyənin və dostlarınızla paylaşın ki, bu dəyərli məlumatdan hər bir kəsin xəbəri olsun. Mandarin təkcə ləzzətli dadı ilə deyil, həm də sağlamlığa olan müsbət təsiri ilə məşhurdur. Mandarin faydaları arasında C vitamini mənbəyi olması, antioksidantlarla zənginliyi və immunitet gücləndirici qidalar sırasında yer alması xüsusi vurğulanır. Mövsümün meyvələrindən sayılan mandarinin insan orqanizminə ciddi faydaları var. C vitamini ilə zəngin olan mandarini payız və qış aylarında istifadə etsəniz, bu həm artıq çəki almanıza mane olacaq, həm də sizi bir sıra xəstəliklərdən qoruyacaq. Bu meyvə A, B, C vitaminləri, həmçinin kalsium, kalium, maqnezium, natrium, dəmir, brom və fosfor minerallarına malik olmaqla istifadə zamanı bədəni möhkəmləndirir, qanı təmizləyir. Mandarinin qabığında olan P vitamini keks və şirniyyatlar hazırlayarkən istifadə olunur. Ona ləzzət və xoş qoxu verir. Eyni zamanda xolesterolu və yüksək təzyiqi salmağa da köməkçi olur. Ürək və damar xəstəliklərinə qarşı qoruyucu olan mandarin ömür boyu sağlamlığınızı təmin edir. Ayrıca olaraq mandarin damar sərtliyi və iflic xəstəliyinə də faydalıdır. Damar sərtliyi olan hər kəs və əsasən orta yaş qrupuna aid olanların bu meyvəni bol-bol yeməsi vacibdir. Sinirləri sakitləşdirən mandarin eyni zamanda qripə qarşı da qoruyucu vasitə funksiyası yerinə yetirir. Axşam yeməyindən sonra yeyiləcək bir mandarin daha rahat yuxunu təmin edir. İmmunitet sistemini gücləndirən bu meyvəni eyni zamanda cem hazırlayarkən də istifadə edə bilərsiniz. Ayrıca qabıqlarından əldə edəcəyiniz qoxu sayəsində evinizi xoş ətirli edə bilərsiniz. Meyvələrinin faydaları arasında orqanizmi toksinlərdən təmizləmək də var ki, bu da immunitet sisteminin funksiyalarını daha da gücləndirir. Mandarin çayı və təsirləri iltihabı azaldaraq immun hüceyrələrinin fəaliyyətini gücləndirə bilər. Sağlam qidalanma üçün vacib olan bu meyvə həmçinin bədəni infeksiyalara qarşı daha güclü edir. Uşaqlar üçün sağlam qidalar sırasında olan mandarin böyümə prosesini və immun sistemini inkişaf etdirmək üçün əvəz olunmazdır. Həzm sisteminə təsir edən qidalar arasında olan mandarin bağırsaq hərəkətlərini tənzimləyərək qəbizlik və həzm problemlərinin qarşısını alır. Mandarin su tərkibi yüksək olduğu üçün bağırsaqların nizamlı fəaliyyətini dəstəkləyir və həzmi asanlaşdırır. Mandarin tərkibindəki lif və flavonoidlər sayəsində qanda şəkəri balanslayan qidalar arasında yer alır. Mandarin xolesterolu aşağı salır və ürək-damar sağlamlığını qorumağa kömək edir. Mandarin tərkibindəki maqnezium və B qrup vitaminləri sayəsində sinir sistemini dəstəkləyir və psixoloji sağlamlığa müsbət təsir göstərir. Mandarin və stress azaldıcı təsiri tərkibindəki flavonoidlər və antioksidantlar sayəsində sinir hüceyrələrini qoruyaraq zehni yorğunluğu azaldır. Mandarin faydaları arasında depressiya və narahatlığı azaltmaq, yuxu keyfiyyətini yaxşılaşdırmaq da var. Metabolizmi sürətləndirən qidalar arasında olan bu meyvə bədənin enerji istehsalını artıraraq piylərin daha tez parçalanmasını təmin edir. Şəkərsiz pəhrizdə meyvə istehlakı zamanı mandarin şəkər tərkibi nəzərə alınmalıdır. Çünki həddindən artıq istehlak edildikdə qanda şəkəri yüksəldə bilər. Mandarin tərkibindəki kalsium, maqnezium və fosfor sayəsində sümük quruluşunu gücləndirir və osteoporozun qarşısını alır.
Mandarin tərkibindəki flavonoidlər və antioksidantlar sayəsində hüceyrələri qoruyaraq xərçəng riskini azaldır. Mandarin tərkibində B9 vitamini, yəni fol turşusu ehtiva etdiyi üçün hüceyrə bölünməsi və DNT sintezi üçün vacibdir. Hamiləlikdə meyvə istehlakı ana və körpənin sağlam inkişafı üçün böyük əhəmiyyət kəsb edir və fol turşusu xüsusilə hamilə qadınlar üçün vacibdir. Mandarin cildi gözəlləşdirir və dəridəki qocalma əlamətlərini gecikdirir. Dəriyə qulluq üçün təbii üsullar arasında mandarin tərkibli kosmetik vasitələr və təbii maskalar da geniş istifadə edilir. Sağlam dəri üçün meyvələr arasında yer alan mandarin dərinin qurumasının qarşısını alır və onu nəmləndirir. Mandarin qabığının faydaları dərinin ölü hüceyrələrdən təmizlənməsi üçün istifadə edilə bilər. Mandarin tərkibindəki beta-karotin və A vitamini ehtiva etdiyi üçün göz sağlamlığına müsbət təsir göstərir. Mandarin faydaları arasında göz torlu qişasının qorunması və yaşla bağlı göz xəstəliklərinin qarşısının alınması da var. Mandarin sağlamlıq üçün bir çox faydalı xüsusiyyətlərə malik olsa da, bəzi hallarda yan təsirləri və zərərləri də ola bilər. Xüsusilə həddindən artıq istehlak edildikdə müəyyən sağlamlıq problemlərinə səbəb ola bilər. Mandarin şəkər tərkibi yüksək olduğu üçün bəzi insanlarda qan şəkər səviyyəsinin artmasına səbəb ola bilər. Eyni zamanda sitrus meyvələrinin turşu tərkibi bəzi həzm problemlərinə, mədə yanmasına və hətta allergik reaksiyalara səbəb ola bilər. Həddindən artıq istehlakı qanda şəkəri yüksəldə bilər, mədə problemlərinə səbəb ola bilər. Mandarin allergiyası və allergik reaksiyalar baş verə bilər. Mandarin bəzi dərmanlarla qarşılıqlı təsir göstərə bilər. Böyrək problemlərinə yol aça bilər. Həddindən artıq istehlakı qaraciyər piylənməsinə səbəb ola bilər. Beləliklə, gördüyünüz kimi mandarin həm immuniteti gücləndirir, həm də orqanizmə enerji verir. Amma çox istifadə edildikdə bəzi mənfi təsirləri də ola bilər. Ona görə də hər şeydə olduğu kimi mandarini də ölçülü şəkildə yemək vacibdir. Əziz dinləyicilər, bu video sizə faydalı oldusa, bəyəni düyməsinə basmağı, kanalıma abunə olmağı və fikirlərinizi şərhlərdə yazmağı unutmayın. Gələn videoda başqa bir faydalı bitki və ya meyvə haqqında danışacağam. Sağlam qalın və növbəti videoda görüşənədək. Sonda onu da qeyd edim ki, bu video məlumat xarakteri daşıyır. Əgər hansısa sağlamlıq problemi yaşayırsınızsa, öz həkiminizlə məsləhətləşin.